Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Da X aynan hoppanırsan. Aynan hoppanırsan, beyin ağar göstərir də niyə. Beynin çömələrsən. Y yəqin interaction-dır. X də şeydir. Bildim. Kamera, ayda. İki dənə stiklə çox çətindir. Nə çətindir bu? Ya alışmamışam da amıq. 10 ildən çoxdur ki gamepad-la işte oynamırdım. Ala soxtsinə danışıb şey eləməkdənsə oyuna intuitiv başa düşəsən. Nəysə də yaxşı. Onda insanlara izah eləmək lazımdır. Hər vaxtınız xeyir. May sal Trigin Taseptum kanalına baxırsınız və It Takes Two-ya davam edirik. Axır ki 15 ildən sonra hətta ospet elədim mən gamepad, mənə gamepad da hədiyyə elədilər. Gamepadla oynayıram bu dəfə icə. 10 ildən sonra 10 ildən sonra artıq RT hansıdır? Hə. Ohoho. God of War. Oy, səndə dalaşmaq olur. Bula, bir də bu. Ha bax, God of War, bləd. Ya 10 ildən sonra gamepada keçdim, bəli. Yəni axırıncı dəfə gamepadla oynamaq məndə PlayStation 2-nin dövründən qalmışdı. Və alışmaq lazımdı. Ona görə bir çox yerdə tutur belə. Burada sürətli qaçmaq nədir? O sol stick var. Qabağa gedəndə bir dəfə bas. Belə o stickə. O, vibrasiya da verdi ala. Aysa. Ay, nazor temadır. Sənə kontrollerin, yəni şeyləri. Deməli, sağdakı kontrollerə basanda səni işarələyir, mərkəzləşdirir. O özdə şeydir, vibrasiya da verir əv qaçanda. Niyə? Elə də nə zor şeydir. Deməli PlayStation pultu şeydə Windows-a o qədər yaxşı deyildi, imminə qaçanda vibrasiya haptik vermir heyf. Amma mənə verir vibrasiya nəsə. O, güllə də ata bilərəm, buna bax. A suymuş ha. Suymuş ha, buna bak. Bunu nə eləməlisən, bunu qırmalısan. Ne bak. Hehe, nazar da. Neyse gel. Ha, God of War, God of War. Deyən biz bura nə gəlmişdik, yadımdan çıxıb ki. Ala şey deyirik biz. İlişkimizi düzəldirik. Orası yadımda. Ha, məktubun parçalarını tapmalıydı. Ha, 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 ha. Bu neçənci parçadır? Üçüncü. 3-dən 4 qalıb. Dəqiq 3-cüdür bu. Hə. Hə, 3-cüdür. 3-dən 4 qalıb. 1 saat yarımlıq sessiyada bir məşqdir. Diyan, o xırtılığı nətər götürürdüm. Yo, yo. Yox, səhv getsən, brat. Yuxarıda bax, yuxarı bax. Ha, yuxarıdadır. Bunu bayaqdan söylə. Abi da şey. Eltini sıx. Ay, sağ ol. Hə, sulayım eləmi kırçoku? Hə, qısılar. Bəcə, əlləkinsə də şey eləyə bilirsən. Yox, sənlikdir o. Bax, mənlikdə bir şey yoxdur. Mənə deyir ki, bunu sula. Suladım, bir pox olmadı. Bəlkə, lap sulayım. Bəlkə, çox sul. Bəlkə, aşağıdan sulamalısın. Hə, Advantik. Advantik oldu. Nə tər elədin onu? Hələ, hoppanı aşağı sıx. Aşağı nə tər sıxırdıq? Hala kvadrat. Nolik. Burası sula bir öğrenci. Ay yox, sən mənə kömək eləməlisən, bozduq. Nəsən sənə kömək eləməliyəm? Ha, bot. Gəl, gəl. Ay, sağ ol. Ay, sağ ol. Yenə kooperativ. Yenə kooperativ, yenə qazamat. Ay, brad. Ay, daha sol. Daha düyməz. Buyum, mango. Deyən, right button deyir, eləmə. RB-dir. Ha. RB bərdəkidir. RB ilə məndə. Məndə kontrollar UI-da tamamilə fərqli göstərir. Mən belə başa düşürəm. Sən dırtmaq adamsan. Brat, blə. İndi bir saat səndən şey eləyəcək də, blət, mən şey eləmə, öyrədəsən. Onun üçün bu oyuna gəlmişdə, ilişkimizə zəhvə etsin. Yəni də. Görürüm bu. Deyənə, biz yaddan çıxıb tərcüm eləmirik, hissinə baş verir. Aynə, bax, hiç baş vermir, hə? Oh, oh. Wow. Nə olub mənim? Parnikimə. Çox pis görünür. Böyle olur, bax şey. Nə, belə ucu gecikdim. Nə, bu nədir bəs bu bənövşə şeyli? Nə, belə, mən çatdırmıram, səhvdim, sənlikdir.
Mən yuxuluyam da. İzah eləyəcəm də. Nə deyir ki? Deyir ki, sizin ehtiraslı şəkildə məşğul olduğunuz bir işi buraxanda belə günə düşür. Nə olur deyir, heç bir şey tamamilə sarmaşıq bağlayıb məhv olur. Tak şu da belə bıraksanız məhv olacaq deyir. Sula görürüm bunu. Aha. Neysə deməli oraları düzeltmək. Aa kaktus. Çoblə. Bu ne de la? Kolovidite. Ne az o şeydi ha? Ay düşman. Davay davay güllere düşmanı. Gözü koy bir mən də öldürə bilirəm görüm. Ha sənə buna bax. Slasher'a döndü. Call of Duty bled. Ey Call of Duty nədir? God of War. God of War be Call of Duty. Yo Devil May Cry. Devil May Cry. Davay brat. Dəstək. Ay sağ. Support. Bu nədir? So. Neyse der sarmaşıqlar məhv eləməsəz öləcəyik. Daha doğrusu bağ öləcək. Bacardın Cody. Mıxladın Cody. Kaktus dili bile. Sen şeylə ha. Tərcümə eləməyə çalış. Eləmə də bir dəqiqə. Nə bilmə də qırp götünə qıra bilmə. Bu nə çiçəkdir gəl. Pomidor. Ha yox. Bu iş. Gənə qəşəm. Nə qəşəksən ha. Nə ey bəcər şeysən. Çıx get. Aha. Bu nə də? Yo. Qəşək. Burad, mənə yol tapmalısan, sən ona görə uzatmalısan. Amma mırtdı, xoşum gəldi. Ay, sağ ol, davam elə, nəsə olsa mən burada sulayacağam səni. Gəl bura. Şurada yarpaqları, orada gör nə deyirsən də, deyir yarpaqları ək. Hayda, yolun üstü deməliydim. Nə mən adı yol üstü? Görəsən şimdi. Bax, uzanıram. Belə. Ay sağ ol, ay sağ ol. Sən əsl gentlemansan, Cody. Aha, buradan sonra, davam elə. Aa, yox, bunu. Və indi mən qayıtdım bura. Okey, bəs mən necə ora gəlsin? Yani gözlə də səbir ol. Göz, getmə, getmə, saxla! Öldüm dayı. Buradan indi bit. Bit. Bit mənə kömək elə. Davay, ək yarpaqlarını. Qəşəy, o tərəfə yox, amıx o tərəfə yox. Amıx bu tərəfə. Burada mən bunu döşürəm, bax. Yazmadı bu, nədirsə. Vso, indi o tərəfə yolumuz var. Rahat şəkildə gəlib gəlmək, gəl bura indi. Axı, gözlə. Mən qayıtmalıyım. Ay, sağ ol, indi gəl orayla. Qəşəy, komanda işi bilədi. Aha, buradan. Davay, yenə yarpaqlarını bırax. Qəşək. O, işə deyir, tikanlar hələ. Tərcümə eləmıq. Deyir ki, şeydir də. Hər yer sarmaşıq tikandır da. Buna necə imkan verdim? Kodi deyir. Deyir, nə olacaq? Ey, kəsərsən qutaracaq da, yəni sağalacaq. Bax, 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 bax! Sizənə tüsmə adamsan. Bula. Bir saniyədə tupoy olma, bir saniyədə tupoy olma! Yox, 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 asan yol seçmək istəyirdim. Gəl, dedim, prosto düm-düz qasacam, düzələ kəsəcək. Ay yox, deyən kameradadır problem, yəni kamera hələ. Hə, kameradadır problem, hə, sənə tupoyluğun deyil. Bəli, qətiyyən. Qətiyyən deyil. Hə, bu nə qarır bizə, gözləyəm, bu nə, bunu məhv eləmək nə verdi? Buranı açır, buranı açır, mənim yolumu. Ah! Qəşək. Sarmışağa bax, elə bir ilandır. Sarmışaq. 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 Gir bunun içindən. Nə gitsin, məzələn sənə. Biləm, biləm. Məzələn. Unitaz oxşayır, gir.
Bir de çok quşlar. Tərcümə elə məni yaddan çıxarma. Okay, gözlə. İşdi bunu. Ha. Kofe içirdi Septim, ha. Gördün? Ha, gördüm. Bilmirəm nədir. Aa, bu çox əsəbi görünür. Ha, düzdür. Gedək biraz. Ha, nəysə də məhv elə. Belə tez boss fight. Bax, xiyara bax. Qay, tuturam, döy, mən tuturam, sən vur. Döşürəm də burad. Mən şeylə, Dante ilə səhv salmayı. Ah! Aa, öldüm. Aa, Y lazımdı, gözləm. Mən bir dənə şey... Ayda, məndəki PlayStation kontroller idi deyə X, Y, kvadrat uzadı, ona öyrəşmiş, hə? Tumuşam döy. Qaçdı bu üstünə. Gözlə də, səbirli ol da, burad. Öyrənmək lazımdı axı. Alışmaq lazımdı. Öləcəm indi xiyar. Mən də öldüm. Mən ölmədim. Ölmə, bir saniyə ölmə, ay sağ, qəşək. Ha, bu cındır mənə tüpürür, ancaq. Gözlə, ucasın. Ya tut onu. Tutmuşam, döy. Qəşək, davay. Bir iki dəfəndə belə tutsan, öldürəcək. Ah! Niyə öldüm? Malsan çünki. Alışmamışam da kontrola. Hədi bə. Nə olsa ancaq bəhanə eləyəcəm ki, alışmamışam gamepada. Tutmuşam, döy. Davaq, qəşək. Bu bördəki cındıra bax. Boş ver onu, bir dəfə qaldı, öldürmə. Ölmə, qaç. Yox! Son moment öldüm, yaxşı qutardım. Mən də az qal ölürdüm. Özəm mən nətər öldürdülər, bilmədim. Seftin, tez ol. Tez ol, cum üstündə, cum üstündə. Xərtən o bir başındayam. Cum üstündə, hə? Vsyo. Və mənə arxıdakı mal vurdu. Qəşəy boss fight. Deyir, formaya saldıq, elə deyil. Şeydir, o... Şeyləri, nəydir, bilək, kolları salırlar, formaya. Aha. Brat, deyir greenhouse, bir də spa. Burada spa var. Gəl bura. Sus. Sauna var burada. Nə sus, hə? Bir də sus da. Hey, haradasan? Nə sus, dal b***. Sus, yəni sus. Bu çox qəşək. Burada masajı alan bölərəm, görəsən. Spa burada. O, açımdım. Deyir, bir dənə ayaq masajdan ötürü öldürərəm də yəni. Gəl bir yerdə çimək. Yox, brad, sən bir yerdə çimmək şansın çoxdan ölüb. Çıxıntı o nə deməkdir? Elə bir şansın var idi. Var idi də, brad. Buna bax, ayaq masajı qurtlarla. Bro, ayaq iş yeri bir şansım, belə deyim, iş istifadə eləməmişəm. Niyə? Ona bax. Aha, gəl bu qurda masaj elətdir. Bu qurda masaj elətdirsə, vibrasiya da verir. Hə? Gözlə görüm. Moskvadakı şey adıma düşdü, o kristallar. Allah, başını masaj... No! Sən öl, haptika var. Düzdür, ya... Bu çəpənəklərdə striptizor şalardır, deyəsən. Bax, ayda, ben belə deyim də, sayıq PlayStation'da kimidir vibrasiya, səndə daha yaxşıdır, amma konkret yəni temadır. Buna bax, dənə. Allah, yox, dənə buna bax, başını sovurur, prosta. Soska kimi. Ayda, duranda əl eləyir, gördün? Yox, görmədim. Qurda əl eləyir duranda sən. Nə bax, mən şey eləyirəm, meditasiya eləyirəm. Bayaq mən də gördüm, hə. Çıx görüm buna. Çox. Bir çimmək olar yəqin burada. Ah, gəl. Gözlə gəlləm. Qoy yanına gəlim, yaxşı. Ah, kayf. Elə bil uçuram, deyir. Şey olaram, havada uçuram, süzürəm. Həvələm. Süzülürəm belə, bir stəkən çay kəm. Gör, sən bilirsən. Əgə getdik. XRIG AB.
ABX Vozluq bir şeydi, nə ki? AB, XY, heç nə. Nəysə, mən maraqlı bir tema idi, qısa. Onsuz da bu oyunda belə temalar doldu. Ha, və mənə achievement verdi ona görə bu arada. Nə? Qaq istəyək daha. Qocəklərə bax. Anı. Getdi, nəysə. Ox. Ah, gəl bura. Bunu çırp keçək də. Hop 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 combo 2 3 4 combo 5 6 Dante. Mən təzə şey Devil May Cry sevmirəm bu arada. Təzə var ya Neo olan. Bir qolu protez olan gədəklə oynadığımız. Onu görməmişəm. Nifrət eləyirəm o seriyaya. Oynadım orada bir dənə. Hə, elədir. Öz tərcümə eləməliyik. Hə, düz. Bu bitki yadındadır. Yox, beləsini bəkməmişəm. Əmin sən? Bəs bu birinci gül? Budur da hala. Bağda əkdiyin birinci gül bəs? Xoşbəxtliyi deyirsən. O da xoşbəxtliyi. Joy əyləncədir mi birbirine? Xoşbəxtlik deyil. Uğran da istəyir üstündə. Hə, yaxşı, xoşbəxtliyi deyil. Əyləd nədirsə? Qoymadın tərcüməliyə, uğraşa bax. Bakın, çox istəyir bu gülü. Mən həmişə əmin olmaq istəyirdim ki, xoşbəxtlik bizim... Həyatın bir parçası olacaq. Aha. Oh, Cody, bu çox şəkərdir. Sənsən şəkər, xeyr. Yəni, deyir ucu fərqi yoxdur. Hər şey fuck up eləmiş. Hələ vaxtı var, Cody. Gəl, bunları, sarbaşıqları yığışdır, hər şey düzələcək. Düzətməliyik. Gidək. Bak, bir şey deyim sənə. Cosplay eləyəsi olsan nə vaxtsa, bu kitabı cosplay elədən olar. Ya o çox asandır da. Yəni qaşlarını, bığlarını rəngli lent yapışdırırsan. Niyətim buna bax deyənə. Sən bu yerdəki gül şeylərə bax, bitkilər çox günə qəşəngdir. Nəyə qəşəngdir amıq? Bu üçün qrafiki ekstaz keçirirəm indi, xoşuma gəlir. Kayf olmağına kayfdə həqiqətən də qəşəng görünür. Mənim bu axmaq monitorumla bu cür keyfiyyətdə şəkil görürəmsə. Ya həqiqətən də. Tak, biz ora getməliyik düz, yoxsa mən gəldim yerə? Ay da, real həyatda heç belə görmürəm. Yə, bu nədir? Mən gəldiyim tərəflərdə şey kaçellər var, sən tərəfdə. Brat, mənə gəl ki, buralarda mini game var sən gəldiyin yer və gizlən. Qəşək. Mini game. Kaçellər, davay. Aha, aşağı yuxarı gəlməliyik. Yaxşı. Yığırıq. Teman tutmadan, nə almaq lazımdır? Aşağı qabağa eləyirsən, sürətlənmək üçün. Bax. Və? Və o bomba alsan, deyəsən. Ala. Yoxsa yox. Ah! Hə, bombaq lazım, mən də bozuq kimsə yerə dolandım. Hə? Gəl bir də. Mən bunun yarışma məntiqini başa düşmədim. Yəni, okey, bir dəfə mən tullandım. Kim uzağa tullandısa? Məsələ o da. Aha, yaxşı gəl. Məsələ o da. Aha. 1, go! Kim birinci? Uşaq vaxt... Birinci yox, kim ən qabağa hoppandısa? Heç uşaq vaxt oynamamışam bunu. Yox. Bu qədər oynamışam. Aa, uşaqlar dirəşir deyə. Ha, hoppandım. 53. Ha? Mən özü attı, lol. Mən özü attı. Özü də atırmış. O, Cody daha yaxşı edə bilərsən. Yeri get, yorğanam bugün. Gəl, yedə yaxşı, mən də kofemi içdim, qutardım. Sən zərfatım, gözəl zərfatımı tutmadın. Yorğanam bugün, başım ağrıyır. Aha, o temin. Görsən, dirt daha yaxşısını eləyə bilərdim. Qarışqalara əzmək olmur, heyf. Kim bilir? Güzel. Ah, nə qardım, hə? Olur, hə, əzdim birini. Ah, əzdim, hə, məndə. Hey, qarışqalara. Nə pis adamları, qala. Prosto işləyən qarışqaları əzdik. Oy, nə qəşəkdir buralar. Oh, doldur görüm bunun suyunu. Afərin. Lol. Aha, yum, yum, yum.
Mən hələ də sənin ekranına baxıram, burada şeylər nə söyləyən də. Niyə, mal? Oh, wink, wink. Yəni, ehtiyatda ol. Aa, o tərəfdə bir dənə yer var, hansı ki oyun gizlədi bunu. Gəl bura, gəl bura, gəl bura. Aha. Mini game de orada. Mini game tabii ki. Dedim de. Oyun orada onu gizlədib ki, ged oradan. Bax, götür oyna. Axıra yaxın fikir verirsənsə, belə deyim, pisləşmədi, keyfiyyəti düşmədi mini game-lərin, amma daha sadə olmağa başladılar. Yəni... Yeni bildim, yeni bir şey deyil. Belə deyim, əvvəlkilər daha eləncəlidir deyərdim. Daha hoppanmaq budur, X də bu da, yaxşı. Keman tutmadım. Görəcək, nəyə? Aaa, teman tuttum. Sağ hal aldı. Kime? Mene? Haa. Pasiva. Mən hiç şey eləyemedim, işte, kaçırdım. Orada çətin bir şey yoxdur. Bilirəm çətin bir şey yoxdur, ona sevmirəm belə timing söhbətlərini. Tamam, daha en zor elə timing istəyəm olardı. Aa, Temaya bax, sən birini vurdunsa, mənimkini itəliyir, götürmür. Əminsən? Hı-hı. Bəyəq elədim də. Aa, yox, götürdü. Götürür, dəxlisi yoxdur onu. Acın, sənin oyuncu sənin kimi deyir, boring. Aydam, nəs. Bir dənyək. Oynamağını oynayaq. Amma mən əvvəlki şeylər daha maraqlı gəlir. Nə mən xoşdurum, tam yüksəmələrə. Bu arada bu bir şey yadıma salır, bu hoppanıq belə vurmağı. Həm, yadına salım. Yadıma salmaq istəmirəm həyatımdakı bu part şey vərəqi. Ya bildin də nə edirəm. Mən xoşbəxtəyim ki, sən heç olmasa bildin nə edirəm. Haa. Buna bax. Ayda. Yox, ey brat, mən ihtiyac gözlə. Yox! Pox, bled! Yox, pox! Həm şey ver hesablamalısan, düzgün vaxt atmağı, ki o tutsun. Həm də ki, yuxarı nə qədər gedəcəyini filan, həm vaxtında vurmalısan. Mən məsələn, geçirirəm sırazı. Yox! Ayda, mən də geçirirəm məsələn. Ayda. Tələsirəm biraz. Qəşək, təmiz sən gələ, bəndə bu sözsüz. Hər şey zordur. Getdux. Gözlə, gəl, burada nəsə var başqa. Nə deyirəm ki, deyirəm zordur da, gəl, hə. Haaaaaaq, burdan belə. Aha, şeylər, həşəratlar gözlə onları sulamalıyam. Görüm, nə olur onu sulayəndə. Aha, oğraşa bax, son moment qaçır. Aha, vecinə deyə, sulayıram vecinə deyə. Gəl bunun ucundan yapış görüm. Ağzını aç görüm. Qəşək. O nədə la? Boz. Bir dənə də boz. Aa, hörümçək. Nə şirin hörümçəkdir? Hə. Oğraşı. Haa, dart bunun zirehini. Dartmışam, vur da. Deyir, yazıq hörümçək, gördün? Aha. Vur, aaaap! Aa, bu şeydir, sağ. Gözdə. Məni təhliyiblər burda. Söv öldü. Aa, biri də gəlir. Bu elə belə şeydir. Mən bunu tuturam, sən balcıları öldür. Onsa bu xeyri yoxdur. Aha, dök, qəşək, öpürəm. Nətər vurdusa.
Ola, ola da bu döndü. Dayanmadan çoxalır ya bu. Bu məndə bilsən nə oxşuyor. Elə bir God of War'a döndü və mənim silahım yoxdur. Bula. Ox. Mən öləcəm brat. Az qalır. Gəl bunu qaldır. Brat bu yekən aha öldüm. Yekəni öldürməsə xeyri yoxdur. Balacalar gələcək dayanmır. Bilirəm də 10 gün səbəxtin deyirəm yekəni öldür. Hə da deyirəm tutdu bayaqdan. Gəlmirsən ki tutdu. Gəl də. Tut. Tut topu tut. Tut topu tut. Tut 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 topu tut tuttum. Vso, qurtardı uğraşlar. Hörümçək yanı. Şirin hörümçək. Çıxacaq indi. Aa, görünür ki dalandı, sonuncu dalan. Yes, yes. Kiçik göndərmə. Ay ya Allah, buna belə mən iyrənməyəcəm. Nə şirin də o. Cüngar qoxşur. Dev çıx çıx, pis bu qaqalar getdi. Eh, qoydun ağarsın. Qoydun ağarsın, deyir güvən mənə. Hə, salam, gözəl balaca hörümçək. Bizi yola sala bilərsən ora. Sürüb gedəcək səni o tərəfə. Təbii ki, balaca. Çox bilə. Çox sağ ol. Nə məlum. Mırta özündən... Nə zor da la, hörümçəyə bax, ay ya Allah. Mən sürəcəm bunu. Tərcüm əldə xiyar. Heç bilmirdim ki, hörümçək sürücüsüsən deyək ona. Şeydir də, o başqa şey. Öz bağımı bilirəm də deyə. Dressirovka nədə Azərbaycan? Və sən var edə. Əlilləşdirmək, əhlilləşdirmək. Başa düşmədim, niyə bu sən sürürsən? What the fuck? Mən götürdüm axı bunu. Gördün nə deyirdi? Sıx, yumşaq və rahatdır. Nə zor da bu? Nə qəşək də bu? Uğraşdığa bax, hörümçəyə şey eləyəm mən. Hörümçəyə özünə... Ohoho, sən buna bax. Sürəm bu. Brat, adı sənin, dadı mənim də, brat. Hayda. Evlilik həyata salam. A, bu vaxtla da, bu arada. Gözün yaşardı, xeyir, nə olun. Elə sustun ki, Allah, yox, o nəsə qəribə bir şey idi. Bilmədim, düzmə elədim onu vəbşə. Mən hörümçəklərə nifrət edən adam kimi konkret o yəni smashdır də bu yəni. Smash. Aa, bir dənə də hörümçək, davay. O nə? Qal, tutulkanın içində bax. Bankanın içində. İndi onu da sən minəsən. Yes. Buna bax, hörümçək bax nə tər arxasını oynadır. Buna bax. Ay ya Allah, gedim hörümçək tapım. Yaxşı ki binada yaşayıram, yoxdur hörümçək. Davay, davay, azadsın. Aha, can, ay ya Allah, deyən tanıyırlar deyir bir-birini. Ah, çox sağ ol. Yes, yes, yes. Vibrasiya olsa şey zordur. Yox, yox, deyil. Yox da. Deyir düz deyirdin, çox, doğrudan çox yumuşaqdılar. Aaa! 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 Kayf! Bəli, kayf. Aaa, qarışqaları yiyin. Bu oyun, o qarışqalar yox oldu birdən. Bu oyun nə, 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 nə? Bu oyun mənə hər dəfə təcrübləndirməyə bacarır da, yəni. Onu mən deyəndim, Max, sən təcrübləndirmək asan. Görürsən, nədir? Mırtaşıram da. Asandı da, bura sən təcrübləndirmək yenə də. Əyə, başladı. Hə, bunu belə atmaq lazımdır. Deyən, qayıtdım, gəldim mən, yoxsa nə? Tək deyilsən, qayıtdıq, gəldik. Yo, elə bildim, bütün yolu səhv gəldik də. Deyir, heç vaxt hörümçək heyvanım olmayıb evcil, amma bu çox mimimidir. Bu arada, finalda, imanlı da, oyun axırında, özlərində bir dənə hörümçək tutsalar çox küt olacaq. Yəni, çox küt səhnə olar məncə. Görürsən, elə bir şey eləyəcəklər. Yox, inanmıram. Gedib diklafoz alıb bütün həyata şey eləyəcəklər, təmizləyəcəklər. Mən şəxsən elə eləyərdim. Nə olsun, indi balaca oyuncağam ona görə. Böyüyəndə ki, onlar mənim düşmənim, mən onların düşməni. Amma sincabları nağda öldürmək, eləmək lazımdır.
Oğraşlar ağacın içində imperiya qurublar. Ailə keş bunu deyir Roz görəydi. Roz görsəydi konkret yəni dəlxana. Gəl. Suda suyu sevmirlər məlum məsələ. Mən bilmirəm hara gedirəm prosta. Mən də sən. Çox çətindir. Yani. Orientasiya olmaq çox çətindir burada. İndi mən oyunun məntiqinə görə hörümçəklər bizi aparır. Tək ki hə nə qarsan? Ha, ha. Tək ki biz bilməli deyilik. Yox. Qamçılıyıram elə bir fikir versən. Oy. O nə deyir? Wow. Oğraş. Kunay çıxdı və kəsdi bizi. Oğraş sarmaşıq. Kunay sarmaşıq. Hey, sörümçənin üstündə dayan, Cody. Bəla. Aaa! The fuck? Konkret temadır. Gəl bura. Mən sənin ekranına baxıram da, bax, qalmışam burada, ilişdim. Məni vurdular. Mənə bax. Mənə bax, qalmışam, ilişdim. Pipets. Ha, vəsə çıxdım. Gəl. Gəl bura, gəl. Deyirəm bayaqdan mən getmirəm, hə. Gəl bura, davar dart. Əli, qasoyam, hə? Yox, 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 yox. Yox, oh! Öldük biz. Öldük. Bilə, mən çolağım. Çatdıramadıq. Təsəsən, vəsə oyun bağlandı, vəsə da xilas eləyə mənsiz, öldüz. Şey, kız yetim qaldı, hə? Roz ha, yetimlər evində göstərirlər. Sonra da növbəti səhnə Alice in Wonderland oyunu səhv var. Səhv yerə vurursan suyu, səhv yerə vurursan düz yerə vururam, brad. Nə tər, su axı heç ki dəymirdi onun içində. Brad, o sənin perspektivin idi, bax. Bizim münasibət həmişə elə baxırdın deyə ona görə indi ayrılırıq. Ya, cəhənnəm oldu. Cəhənnəm oldu burada, nə olur. Roleplay saçdır. Boşanmış arvad roleplay'i. Onda denen bütün pulların mənimdir. Onsuz da mənimdir. Onsuz da sən pul kazanmırdın. Sən evdar kişiydin, sən evde otururdun. Bu ilişkidə heyləydin. Öyrəşmişəm ki, növbəti ilişkidə başqa cür olacaq ha. Ay, sən oğraş. Hükmədim, mən indi buradan çıxamıram bax. Aha, orada nəsə var. Brat, sən getməlisən orada, nəsə var. Brat, mənim yolumu açmalısın, neysən? Dəqiq. Yox, elə şey yoxdur. Çünki mənim gedəcək yerim yoxdur axı. Mənim də yoxdur, mən də göstərir ki, orada kimsə dəstək olmalıdır. İş o. Dəqiq, brat. Bax, mən bu nəfşəyə gedirəm, ölürəm, bax. Yazıq örümçək. Gördüm. Gözü görüm. Ah! Oy. Oy, hamısı mənlik bir şeydir, hə? Yüzünü nəhərt bürək. Gəl, gəl, gəl. Təmizləmək lazım imiş. Vəsi oyunu sən... Bilərəm, təmizləmirsən, istəyirəm. Get. Sənsən evdar kişi, bizdə sən təmizləməlisən. Əyir zənnəm o. Sərf eləməyəndə həmişə eləsi, bax. Deyəm. Ah! Gəl kömək elə də o bir tərəfə gedim. Ay, yaxşı da xotlanmayan Jiguli kimi nə olub? Bırax. Yaxşı zarafatın bu idi eləki. Gəl kömək elə amıq. Necə? Abi gözü gəlləm. Gözüm yaşardı. Dəqiq düz gəlirəm. Burad, bilmirəm. Qayıtdım dalaya. Qayıtdı, hə, qayıt. O təkəri fırlamalısan ki, mən də bəri tərəfə gəlim. Onu axtarım, görüm necə fırlayım təkəri. Görüm, bəlkə buradan. Hə, dart da, amı xayt sal. Nəysə, gamepad çox rahat imiş klaviyatordan.
Oy, mən sana bunu bayaqdan deyəndə. Ya imindi bu oyuncusun, hə, davay gəl. Yani platformer, dənə göz gördüm. Doldur. Shooter uzat deyil ki bu. Mən də ənənəvi olaraq klaviyatura oturmaq istəyirdim. Yuvalarına gəldi ya bunların. Mamaları çıxacaq bax burada indi. Oo, yox. Yox, yox. Uy da düz dedim. Nəsə elə? Nə eləyim, hə? Yox, gözlüm. Ben araba daymayın arkadaşlar, çıkın gelin. Ha, indi başa düşürüm. Mamalardı. Ayda, ne şirin ailədir. Böyüyəndə hamısını dixlafoz deyək. Kişi öldür. Boşum, hayat yoldaşını öldürüm. Ha, ola bilər, ona göre koşmaktılar. Ardan bildi. That was a good one. Ayda, ışıqlara, ışığa bak. Şuna bak. Işıqlar vabşe zor da. Görürüm. Görmüşsən, soğmuşam içime, ışıqlara bakıram. Asışinin neyiz. Bir dakika, vse hürümçeler bitti. Bak. Oyda. Aa, ala. Yo, boss fight değil ha. Gözde gel lan. Mənim sulamağımdan çok bir şey de olmur, ona göre sen nit. Ya bunu tutum geri dö bunu. Ay salba belə. Mən canım hardansa fırt eləyir çıxır qutarır qəşəng. Brat sal da sal, o balalayır pastayanını. Balaları mən döyürdü ya, birinci balaları döyürdü. Vur öldür, vur öldür uğraşı. O birini, o birini. Saxlamışam. Hep balalarla dalaşırdım gözler. Balaları döyüm, mamalarını döyüm. Balaları da ağzıma s- Sılası ağızdı da ona göre. Arvadına belə hörmətsizlik edirsin diye ayrılırsan. Gel, sal görüm aşağı onları. Yoldaşım onda danışarak. Sal aşağı. Neyi? Şalvarını neyi salacak? Gel aşağı. Yes, bunu gözlerdim. Ölme. Bu zarafatı gözlerdin neden bu? Tabii ki. Gelsin dedim. Davay davay, bildim, sal ol şeyleri zibirleri. Bildim ki eyni ağıldı bu yüzüne. Hadi denen ki salıram da, ben bu xırdalarını gedirəm axı. Azar var, sənə bir xeyir gəlmir. Hadi tez elə ki canım qalır. Ölüb eləyərsən birdən. Öldü bu xiyar axır ki. Davay bir dənə bu qaldı. Öldür tüm olaram. Aha, öldür. Aha, öldür tüm onları deyən kim mən öldüm birinci. Bırak. Gel, sağ ol o şey, zibili. Uğraşı bu. Abi, şu. Aha. Geçen zarafat var ya, burası söğüşlə. Boss fight kutarından sonra demek istedim, o da yadından çıxdı zarafat. Davay tut, hadi, Cody. Ooo, geçen. Sıfatıma bak. Hə, mən onu doldurmalıyam, ona kimi sən şey eləməlisən. Burad, qoyma da, qoyma, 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 qoyma. Korsan, korsan, qoymuram. Ay, sağ ol. Arvadını burada şeylər yerləyirsən. Ortada namus söhbəti var. Aha. Gəl, gəl, mən keçirəm. Sevdim, biraz düşündüm, söyüşdün deyəcəm ama silersem de. V общем, biraz düşündüm. Bu oyunun baş kahramanları Azerbaycanlılar olsaydı, bu kişi rolunda gidən arvalar deyirdi soğukçını, heç ne şey eləmədi, yani karışma mənim sözüm, ancaq mənim sözüm keçir, o kitabı da p***** sararım. Sözün düzü. Ben ara gedirik Cody. Baba deydi ama ya. Yani... ben bilirdim ki söyüş oramı demeliyiz lan bunu. Yani bile böyle bu defa söyüş söyledim. Bu geçeydi. O geçeydi. Ama of. Oh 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 oh. Bir kontroller del oldu. Mende de. Hele de. Nesi gördüm diyor. O neydi? Ha, tercüme ile. Diyor bak. Yox, daha nəhəng görünürdü.
görmədin təhlükəli idi yoxsa normal bir şey? Ümid edirəm ki düz deyirsən. Deyir bizə hücum eləmədi, yəqin friendlidir. Dəhşət friendlidir. Oy da fu, bu nədir? Yarpaqdır, burada hiç hoşuma gəlmir. Qurtların qabıqlarıdır. Oo, yer tapdım. 40 ayağın içindən, ayda. Attack on Titan salam. Oradakı şey deyildi. 40 ayaq kimi bir şeydi. O. 40 ayağın içindən keçdi, ölü 40 ayağın. 40 ayağın gözü yaşlı. Bu mol şeyler həşəratlar nəzərdə tutur. Cetlan olan şey yadıma düşdü o video. Yox. Şir. Yox. Tiplo dedi. Yox. Ehtiyatla get. Dən stealth-dan gedirik. Stealth şeydir ha. Oba. Oba. Ah. Getmə, getmə. Buy, bu şeydi. Ala krot. Kort ayı, hə. Temaya bax, burada ayı rolunda kimi gedir. Çünki normalda oyunlarda Burad, ehtiyat tutalım. Ayının yanına keçməlisən. Neçə dönədilər? Bəlkə boss fight var, bəlkə boss fight var. Əlasan. Ayda. Boss fight var. Sertim, sertim, boss fight eləyək, boss fight eləyək, boss fight eləyək. Boss fight deyil. Əminsən? Gözə. Qarnına tut bulandım bunun. Lom. Qəstin. Digit. Bu da sən boss fight. Boss fight var. Boss fight, bilet. Sən demə yox, ancaq stealth imiş. Maraqlılar da yer almasaydı. Gözə, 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 gözə. Növbə ilə eləməliyik, növbə ilə. Get. Çömel. Gözdə növbə ilə, burad növbə ilə. Yoxan, bu xırt-xırt şeylər səs çıxarır. Kartoşka frilər. Kartoşka fri deyilə həşəratların qabıqlarıdır. Mən kartoşka fri edirəm, xırt-xırt eləyir. Mən elə istəyirəm ki, elə bunların şəxsi fəzasını... Şəxsi həyatına girmişik. Fəzə yoxsa həyat? Fəzə həyat eyni zibildir. Eyni poxuy. Assassin's Creed. Assassin's Creed. Bitmiyib hələdə hə? Şokda orada. Kör uğraşlar. Kör uğraşlar bizi xəşil eləyərdi orada. Hə, bacardıq deyir, hə, ürəyim deyir, döyünür. Hey Cody. Nə də? Mən şadam ki, bağa yenidən baxa bilirik. Baxacaqsan. Çox sağ ol, nəmlə. Gedək. Nəysə, başım, bağı təmizləmək. Deyir, bağa baxarsan bağ olar, baxmazsan dağ olar. Söndürün videonu. Elə videonun adını elə qoymaq lazımdır. Bağa baxarsan bağ olar, baxmazsan dağ. Bu nədə? Yalabok. Hə, bəsdir. Aaa, aaa! Yalabok. Bəsdi. Tutan tutdu. Tutan tutdu. Çox adam tutsa bax silməli olacam oranı. Çeylə davay. Onsa da yükləndən sonra yəni stres olasın. Bunu qıdıqlayıram nə var? Nə o masaj. Ətdi qutar masaj. Püf ağzını iyisi bura vurur. Mən qəsdən qabağa tez gedirəm. Sıçtın. Sıçtın, sıçtın. Nədə, nədə. Nədə? Düz geçsənə mi bu? Bax, bu boyda gəlmiş, ucuzacaq bu, ehtiyatda ol. Yaxşı, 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 yaxşı. Aha, ehtiyatdır. Gözdə. Nə bilməyib doğrudan da unitaz işini götürək. Ooo! Ailə bilim sürüşəsən. Yox, tökülmüşdür elə. Dədə, xiyar, niyə bir yavaş? Gəlləm, daha gəlləm, görmürəm, sağ-sol edirsən. Deyən, deyən, deyən. Əzlafa bax. Özdə nə qədəmdilər, yə? Şey, Cody'nin bağını bunlar hamısı işğal eləmişdi. Buna bax, mənim deyib bağımı çoxdururlar.
Məhv edirlər. Deyir bunu sonraya saxla Cody. Yatırlar bunlar bring yox heç nə zarafat eləmədim. Okay. Aha, xiyarlara bax. Tullandı xiyar. Ayda yadımdan çıxdı hansı düymədi. Davay. Get də ora. Onların altınla get qabağa. Bura düşəsən. Oh, nə tər düz tapdıq ha. Qəşək. Nə qədəm yiyiblər ha, buna bax. Hamısı həşərat qabığı. Gəl qabağa gəl. Qabıqları niyə tullanmalar bilə? Tullayıblar da. Ha, qurda bax. Nə? Soğulcan. Soğulcan Rusdan hadi. Soğulcan, çerf. Внутр входящ. Yox. Не, внутренний, внутренний. Yo, Soğulcan da. Şey. Внутренний жизнь. Soğulcan nədir? Внутри жизни. Oh yeah. Oh yeah, внутри жизни. Gəl də. Bu da. Tez ol, tez ol, tez ol. Təsəzən lap oyunun əvvəlini atır. Burada hoppana hoppana git, hoppana hoppana git. Tez tez hoppana hoppana git. Yo brat istəmirəm. Yo hoppana hoppana git mənə. Mən dediyim elə. Ya da o şey, X-i bas, X-i. Get, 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 get. Prost. Basta bas. Sakitsə get. Oş. Mən sənə deyirəm də bir dənə onu yoxlamaq lazım çünki daha tez gedə bilərik. Çox yavaş gedirik. Hey, sakitsə get. Sağa görə yavaş gedirik. Get, da get. Mənə görə yavaş gedir. Davay. Nə pis şeydilər ha bunlar. Rejim eləyir o. Qırırsan xiyar, qulağım batdı. Pres eləyir o. Gözlə, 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 gözlə. Gözlə qoy düşsün. 3, 2, 1. Mal gələ mal. Mal sənsən, qabağa dur getmirsən görmürsən. Səndən deyiləm, krotla nam. Ha. Amma sən də malsan. Sən də malsın. Gəl. Vso. Qayıdıb, qayıdıb onlar sulamaq olar. Püzünə sənə, püzünə. Oyun demək istəyir ki, sən qudurursan mal. Sən qudurursan, sən məni, məni aldada bilərsən. Püz fətmə. Bilmirdim belə olacaq, sorry. Amma baba deydi. Yəni bunu da nəzərə alıblarsa halaldır yəni. Bəli, bir də burdan keçmək var. Əb yox. Ay bilin. Ay bilin, nə olur bə? Ay bilin. Ay bilin. Söyüş bilib də söyüş söydüyünü palit eləməyən qızlar kimi. Ay bilin. Gözlə. Öz ki... Gözlə. Baxam sən sulamağına görə. Sulama heç nəyə. Vaf. Gəl sakitsə keçək, tələsmə brat. Tez ol da, sən yavaş gedər. Ay kişi, bərk getsən, bax görsən nə olur. Sən yavaş gedirsən, sürətlə. Ma, budur, spesla gedirəm. Abla, bax, X-i bas, bir X-i bas, X-i bas. Bir dənə bas prosto, mən bilmək istəyirəm. Görsən. Tez-tez getmək olur. O birisi düymə də var. Ulaq, soldakı düymə, batdım. Batınız, sənin ağzına batınım. Davay da qabağa get. Gözlə, gözlə, gözlə. Əzizək. 3, 2, 1. Oy, bilə, qorxdur. Şapalaq qoydu elə bildim mənə. Özə tərs şapalaq. Gəl də burdan sonra özümüzü. Xoşuma gəldi, bəlkə bir də sulayım. Sulayacam indi sənə. Başqa şeylə. Yaxşı. Gəl, yaxşı, gəl.